2006-cı ildən etibarən hər il keçirilən Nar Festivalı bu ildə yerli və xarici qonaqlara unudulmaz bayram abuhavası yaşadacaq. Göyçayda baş tutacaq festivalda iştirak edənlər artıq hazırlıqlara başlayıblar. Bığır kənd sakini Yaşar Hacıyev festivala bir neçə növdə məhsul çıxaracağını deyir. Nar festivalına Allah qoysa nar aparacaq, salafan nar aparacaq, adi açıq nar, nar soq aparacaq, nar mürəbbəsi deyirlər bakılılar. Biz deyirik nardansa, nar şərəbi aparacaq. Yəni bütün nara aid məhsulları biz çıxardacaq festivala Allah qoysa. Nar festivalı həm də sərgi satış xarakteri daşıdığından iştirakçılar nardan düzəltdikləri əl işlərini burada nümayiş etdirmək imkanı qazanırlar. Müsahibimiz Səkinə xanım kimi. Hazırladığım əl işi mozaika sənəti adlanır. Taxta üzərində mozaika. Burada balıq qulağından, muncuqlardan və əsas göyçayımızın rəmzi olan narımızdan və narımızın tumundan hazırlayıram. Daha çox istifadə edirəm, çünki gələn qonaqlar daha çox nar tumundan göyçaya məxsus olan əl işləri istəyirlər. Nərgiz Səmədova isə festivala kətan üzərində toxuduğu portretləri çıxaracağını deyir. Nar hazırlayıram, portretlər hazırlayıram. Belə ən axırıcı portretim Heydərəvin portreti olub. Özümə borc bildim ad gününə. Onu 14 günə toxumuşam. 3 ildir iştirak edirəm nar bayramında. Qeyd edək ki, Göyçayda keçiriləcək Nar Festivalı 9-10 noyabr tarixlərində baş tutacaq. Bu festival həmçinin regionlarımızda turizm potensialının artmasında əhəmiyyətli rola malikdir. Bəxtiyar Məcidli, Samir Cəviyev, ATV Səhər.